Salam, hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördük. Mən Fidan İskəndərova, Fest tədris mərkəzinin Azərbaycan dili müəllimiyəm. Bu gün biz sizlərlə sözün kökü, yarandığı nitq hissəsi, başlanğıc forması bu ifadələrin, bu sual tiplərinin izahını bölüşmək istəyirəm. İlk öncə başlayaq nəyə? Sözü düzgün kök və şəkilçiyə ayırmağın yolu ən rahatı baxın budur. Sözü düzgün kök və şəkilçiyə ayırmaq üçün Sözə düzgün sual vermək lazımdır. Verilən sualda şəkilçi eşidilirsə, həmin şəkilçi qrammatik, eşidilmirsə, həmin şəkilçi leksik sayılacaq. Nə etmək, yazdırılmaq. Baxın, suallı düzgün verdik deyə, sualın içində çıxan şəkilçi qrammatik, çıxmayan şəkilçilər isə leksikdir. Belə bir sual ortaya çıxa bilər. Görəsən biz Sözün kökünü düzmü təyin etdik? Onu tapmağın, təyin etməyin ən rahat yolu seçdiyiniz kök ilə ümumi sözə baxın. Seçilən kök ilə ümumi söz arasında məna bağlılığı varsa, deməli düz yoldayıq. Deməli biz sözün, kökün düz təyin etmişik. Bu bizim kök və şəkilçiyə aid olan ən əsas qaydalarımızdan biri. 2. Deməli biz nə etmiş oluruq? Sözün düzgün başlanğıc formasını təyin etməyin ən rahat yolu birinci şərti birinci tapırıq, yəni düzgün kök şəkilçiyə ayırırıq. Daha sonra ən son leksik şəkilçi də daxil olmaqla olan hissə başlanğıc forma sayılır. Baxın, kitab bunu yazır ki, qrammatika qədər razıyam, qrammatika qədər, amma 1-2 istisna bizim ə həvəsimizə öldürməsin deyə. Bəs necə oldu? Bu belə idi axı. Elə bir ifadəni səsləndirməyə deyiriki, elə ən salamatı, istisna, odu, budu, hamısı bu qaydanın içində öz hökmün doğruludur. Sözü kök şəkilçiyə ayırırıq, ən son leksik şəkilçiyə daxil olmaqla olan hissə başlanğıc forma sayılmış olur. Bəs sözün yarandığı nitk hissəsini əmələ gəldiyi nit hissəsini, düzəldiyi nit hissəsini təyin etmək nə demədi? Elə bu 3 sual eyni şeydir. Yarandığı, əmələ gəldiyi, düzəldiyi. Bunlar olsa eyni anlayışdır, amma hər bir müəllif başqa cür sualı tərtib edə bilər deyə hər birinə, hər bir tipə uyğun olaraq biz sizin qarşınıza nə çıxa bilər, hər bir tipi sizə çatdırdıq ki, belə də soruşarlar, elə də soruşarlar. Bəs görək bu söz Nədən düzəlib? Yenə də ənənəyə sadiq qalaraq sözü kök və şəkilçi ayırırıq və ən son leksik şəkilçini tapıb üzərinə xətt çəkirik. Onsuz da qrammatik şəkilçi bir şey yaradıb düzəldib etmir deyə o səbəbdən onunla onun şəkimiz yoxdur. Ən son leksik şəkilçini tapın, silin və deyin ki, məsələn, yazdırılmaq sözü yazdırmaq felindən düzəlib. Deməli nəyi bildik? Söz nədən düzəlib, nədən yaranıb, nədən amələ gəlib? Bunu təyin etməyin ən rahat yolu sözü kök və şəkilçiyə ayırırıq. Ən son leksik şəkilçi nədir, onu təyin edərək üzərinə xətcəkirik və yerdə qalan hissə həmin sözün yarandığı nit hissəsi sayılacaq. Belə əziz müdavimlər, müəllimlər, abituriyentlər, şagirdlər, əgər izahatlarımız sizə yararlı olursa, nə etmək lazımdır? Kanala abunə olub öz dəyərlilə fikirlərinizdə bizlə bölüşsəz daha gözəl olar. İndi isə mən sizə nə az nə çox 5 dənə söz yazıram. Həmin o 5 dənə sözün yarandığı nitqsəsini təyin etmiş olursuz rəylərdə, mən də baxıb öz fikirlərimi bildirmiş olacağam. Baxın, elə 3 söz yazdım. Dözümsüzlük, əkinçilikdəki oxudurdu. Baxın, bu nümunələri biz sizə çatdırdıq. İndi isə bunları rəy bölməsində yarandığı nit hissəsini yaza bilərsiz. Sağ olun, növbəti izahlarda görüşmək ümidi ilə